Avropa Şurası Parlament Assambleyasında Rusiyanın qurumdan xaric edilməsi barədə qərar qəbul edilib. Məlumata əsasən qərarın lehinə 216 ölkə səs verib, 3 ölkə isə bir tərəf qalıb. Şuranın qərarında bildirilir ki, Rusiyanın fəaliyyəti təşkilatın prinsipləri ilə uyğun gəlmədiyi üçün Avropa Şurasına üzvlüyünə xitam verilməsi tövsiyə olunur. Eyni zamanda Avropa Şurası Parlament Assambleyası Avropa İnsan Hakları Məhkəməsində Rusiyaya qarşı iddialara tezliklə baxılmasını xahiş edib. Bununla yanaşı, Avropa Şurası Parlament Assambleyası Putin hakimiyyətinə qarşı çıxan qeyri-dövlət institutlarına dəstək vermək niyyətindədir. Qərarda Avropa Şurasına Rusiyada hüquq müdafiəçiləri, demokratik qüvvələr, azad media və müstəqil vətəndaş cəmiyyətini dəstəkləmək və onlarla qarşılıqlı əlaqədə olmaq tapşırılıb. Eyni zamanda Avropa Şurasının digər üzvləri də həmin qurumlara maliyyə ayıracaq.